Anada ürək qüsuru varsa, onun eyni problemli uşağı dünyaya gətirmə ehtimalı yalnız 1%-dir. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi xəbər buraxılışında qonaq olan Azərbaycan Pediatrik Kardiologiya və Revmatologiya İctimai Birliyinin sədri, tibb üzrə fəlsəfə doktoru Sveta Rəfiyeva deyib. Amma çox xəstəliklər var ki, tutaq ki, arterial təzyiqdir, infarkt miokardıdır, ürəyin işəmik xəstəliyidir, stenokardiyadır və s. Bunlarda yəni irsi meylili rol oynayır. Amma ona görə də, amma bu da demək deyil ki, mütləq uşaq ona xəstələnməlidir. Yəni, bugünkü gündə, yəni irsiyyətə də təsir eləmək mümkündür. Bax, bundan ötürü valideynlər həddindən artıq diqqətli, bayaq dediyimiz kimi, o iki faktora, qida faktoru və fiziki aktivliyə fikir verilməlidir. Amerikada hər hansı bir qohum ürək xəstəliyindən dünyasını dəyişibsə, dəfin mərasimindən sonra demək olar ki, bütün qohumlar ürəyini yoxlatdırmağa gedir. Bu, onlarda bir ənənədir, deyə tibb üzrə fəlsəfə doktoru qeyd edib. Heç olmasa valideynlər ildə iki dəfə uşaqlarını, xüsusən də cins yetişkənlik dövründə uşaqlarını mütləq və mütləq check-up'dan kardioloq, həm də kardioloq müayinəsindən keçirsinlər ki, çünki o dövrdə uşaqların bədənində hormonal dəyişikliklər fonunda çox saylı dəyişikliklər baş verir ki, bunlar da uşaq ürəyinə öz təsirini göstərir. Və həmin dövrdə meydana çıxan əlamətlər aradan qaldırılmayanda, bax, sonraki həmin xəstəliklər üçün, o bayaq sadaladığım xəstəliklər üçün bu uşaqlar birinci namizəddirlər. Xəstəliyin ilk başlarında müalicə almaq daha faydalıdır, nəinki sonradan müəyyən tədbirlər görmək. Bunun üçün ölkədə səhiyyə sahəsində yeniliklər inkişaf etməyə davam edir ki, pasientlər düzgün şəkildə öz sağlamlığını qorusun, deyə həkim fikrini tamamlayıb.